Millət vəkili Qənərə Paşayeva əhalinin tibbi maariflənməsi məqsədilə Tovuz şəhər Heydər Əliyev mərkəzində rayonun ziyalı qadınlarının iştirakı ilə Sağlamlığınız öz əlinizdədir adlı kitabın təqdimatını həyata keçirib. Təqdimatda gəncləri zərərli vərdişlərdən uzaqlaşdırmaq və insanların öz sağlamlıqlarını necə qorumaları mövzusunda müzakirələr aparılıb. Tədbirdə çıxış edən Qənərə Paşayeva bildirib ki, hər bir kəsin sağlamlığı onun öz əlindədir və gənclərimizi bəzi pis vərdişlərdən uzaqlaşdırmaq üçün bu cür maarifləndirici tədbirlərin həyata keçirilməsi vacibdir. Bilirsiniz, bu çox ciddi bir mövzudur ki, bölgələrimizdə, rayonlarda, kəndlərdə əhalinin, sakinlərimizin ciddi şəkildə maarifləndirilməsi, özəlliklə gənclərin maarifləndirilməsi, özəlliklə anaların tibbi maarifləndirilməsi, bunlar çox ciddi məsələlərdir. Çünki bu sahədə bizi narahat edən çox ciddi problemlər var. Nədən ibarətdir bu problemlər? Bu problemlər ondan ibarətdir ki, ilk öncə gənclərdən başlayayım. Gənclər arasında narkotikadan istifadə edənlərin sayının artması, siqaretdən istifadə edənlərin sayının artması, alkoqalizm problemləri, qumar oyunlarının artan problemləri ki, ailələr, bəlkə qalaq-qalaq məktublar var bizdə ki, ailələr çox ciddi şəkildə borçla, əziyyətlə, bu günləri çox ciddi problemlə üzləşiblər ki, biz evladımız belə bir dəhşətli bəlaya mübtəl olub. Ona görə gənclər arasındakı zərərli vərdişlərə qarşı mübarizə istiqamətində ailələrlə bərabər ziyalılar, bu günləri bu toplantıda da məktəb direktorları, müəllimlər, həkimlər, bələdiyyə sədirləri, icra nümayəndələri, yəni rayonun fəal xanımlarının iştirakı ilə biz bu mövzuları müzakirə edib, birlikdə bu maarifləndirməni artırmalıyıq. Gəncləri zərərli vərdişlərdən qorumaq üçün bu işlər ciddi şəkildə artmalıdır. Məsələnin ikincisi tibbi maarifləndirmədir. Çox təəssüf ki, son dönəmlərdə artan hepatit selər, hepatit problemləri, statistika bizi çox ciddi şəkildə narahat edir. Millət vəkili sonda uşaqlar və qadınlar arasında bu cür tibbi maarifləndirmə işlərinin mütəmadi olaraq aparılmasının mütləq olduğunu qeyd edib. Nigar Məmmədova, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Tovuz.